gediş gəliş niyə edəkən ki, əleyhinə deyirəm, özümlə prosesdə iştirak etmişəm. Noyabrın 17-sində bir qrup erməni jurnalist Bakıya gələcək. Səfər qarşılıqlı etimad çərçivəsində baş tutacaq. Bu barədə Turan İnformasiya Agentliyi məlumat yayıb. Erməni jurnalistlər bəzi dövlət qurumlarına baş çəkəcəklər və ekspertlərlə görüşəcəklər. Jurnalistlər arasında səfər mübadiləsi qarşılıqlı etimadın yaradılması üçün humanitar tədbirlər çərçivəsində dövlət başçıları səviyyəsində razılaşmalar da nəzərdə tutulub. Bundan sonra azərbaycanlı jurnalistlərin Ermənistana cavab səfərinə gedəcəyi gözlənilir. Jurnalistlər arasında qarşılıqlı səfər mübadiləsi Bakıda birmənalı qarşılanmayıb. Bugün bir qrup aktivist Xarici İşlər Nazirliyi qarşısında ermənilərin Azərbaycana gəlməsinə qarşı etiraz aksiyası keçiriblər. Politoloq Elxan Şahinoğlu Kanal 12 verdiyi açıqlamasında bildirib ki, jurnalistlərin qarşılıqlı səfərinə qarşı deyil. Onun sözlərinə görə jurnalistlərin qarşılıqlı səfərinin hər iki ölkə cəmiyyətlərinin bir-birini tanıması üçün əhəmiyyətlidir. Mən jurnalistlərlə görüşmələrim olub, Ermənistanda 2 dəfə olmuşam. Yəni, bunu normal qiymətlərə, fikrin mübadiləsindən farklı. Biz onları öyrənirik, onlar bizi öyrənirlər. Amma bu görüşlər o deməkdir ki, münaqişənin əlində hər hansı bir şəkildə müsbət təsir ola bilər. Xeyr. Yəni, bu illərdə davam edən görüşlərdir. Yəni, bu mümkündür. Əvvəldə siyasi qərar verilməlidir. Münaqişənin əlində mərhələsi başlamalıdır. Ondan sonra bu səhvərlərin görüşlərinin nəticəsi ola bilər. Mən o nəyə görə gedirdim, görüşürdüm. Ona görə ki, bu məcburları sonra ekspert olaraq lazım idi. Ki, daha dərindən öyrənim onların fikirlərini. Amma mən düşünmürdüm ki, mənim görüşlərim, fikir mübadilələrim münaqişənin həllinə müsbət təsir edə bilər. Bu mümkün deyil. Siyasi qərar veriləndən sonra nəticə ola bilər. O ki, qalıb gediş gəlişə, mən bunun əleyhinə deyiləm.